Baş prokuror Kəmran Əliyevin işdən çıxardığı kürəkən Orxan Nuriyevin hansı dövlət qurumunda vəzifəyə təyin olunduğu məlum olub. Səbah rayon prokurorunun müavini olan Orxan Nuriyev Kəmran Əliyevin əmri ilə bu vəzifədən azad olunduqdan sonra dövlət təhlükəsizliyi xidmətində fəaliyyətə başlayıb. Nuriyev DTX-dan istintaq şöbəsinin rəisi təyin olunub. Qeyd edək ki, Kəmran Əliyevin kürəkəni olduğu üçün Orxan Nuriyevin prokurorluq orqanlarında işləməsini qanunvericiliyi qadağan edib. Korrupsiya qarşı mübarizə haqqında qanun 7-ci maddəsi yaxın qohumların birgə işləməsinə yol verməyən hallar müəyyən edir. Bu maddədə qeyd olunur ki, vəzifəli şəxslərin yaxın qohumları seçkili vəzifələr və qanunvericilikdə nəzərdə tutulan digər hallar istisna olmaqla bilavasitə onun tabeliyində olan heç bir vəzifə tuta bilməzlər.